Buraxılışımız davam edir. Ağcabədidə qanunsuz işləyən süd qəbulu məntəqəsi bağlanıb. Qida Təhlükəsizliyi Agentliyinin müfəttişlərinin məntəqəyə baxışı zamanı süd qəbulu müəssisəsinin qida təhlükəsizliyi qeydiyyatından keçmədiyi aşkar edilib. Eyni zamanda baytarlıq sanitariya və sanitar gigiyena qaydalarına əməl etmədən və heç bir texniki normativ hüquqi aktların tələblərinə uyğun olmadan fəaliyyət göstərdiyi məlum olub. Aşkar edilən nöqsanlarla bağlı qanunvericiliyə uyğun olaraq süd qəbulu məntəqəsinin fəaliyyəti məhdudlaşdırılıb və araşdırmalar hazırda davam etdirilir. Nəzərinizə çatdırmaq istəyirəm ki, Qida Təhlükəsizliyi Agentliyi əhalinin sağlamlığının qorunması və təhlükəsiz qida məhsulları ilə təmin edilməsi istiqamətində ardıcıl tədbirləri bundan sonra da davam etdirəcək.